özel bahar günlerinin biri Respublikamızın her yerinde tenteneli şekilde qeyd olunan, öyrənilən, yeniden yaşanan ve ölməzliyi kazanan 28 May Respublika günü Azərbaycan Xalq Cumhuriyyətinin əsasını qoyulur. Xalqımızın azadlıq ve müstəqilliyi mübarizəsi tarixinə qızıl hərflər mühək olunmuş 1918-ci May 28-i hər bir Azərbaycan vətəndaşının milli qürur hissidir. Bu, arzularının çiçəyi açdığı Əsrlər azadlıq ve müstəqilliyi arzusu ile yaşayan Azərbaycan xalqı ötən əsrin əvvəllərində bu işıqlı may günündə arzusuna qoşulur. Şərqdə ilk dəfə azad, demokratik, dünyəvi dəyərlərə sökənən müstəqil bir respublikanın yarandığı günü əziyyəti, 30 ilin ümitsizliyi, 30 ilin əzabları altını sızdırmadınız. Biz daha da pisirləmişik, daha da mətinləmişik, daha da güclənmişik, toparladık özümüzü. Dedik ki, düşmeler yerdir, düşmeni torpalarında bulacak. Hep oldu. Sentyabrın 27'sinden bugüne kadar 300'e yaptı. Yaşayış bendegesinin azalı. Şef edemeye başlayalım. 23 aydan sonra bunu gözü götürmeyen İmperya, Azerbaycan üzerine müxtelif maskelerle hücum edir ve Azerbaycan'ın belediyeli əsaratı altına salır. Ve uzun müddet Azerbaycan demeli Rusya'nın müstəmləkəsində yaşayır. 75 yıl daha biraz daha. Sonra isə demeli ulu önderimiz Azerbaycan'ı yeniden 90'lı müstəqilliyi elde edir. Ve bu vaxta Azerbaycan müstəqil dövlət kimi formalaşır. Ve her yıl özünüz de şahid olursunuz ki, İqtisadiyyatın hesabına digər Bu arada sevdasını ve sevdiklerini koydu. Onun koyduğu kütleleri öztürüyor.